uşaqlar. Bugünkü dərsimizin mövzusuna keçməzdən əvvəl gəlin ötən dərsimizdə öyrəndiyimiz mətnlə bağlı bir neçə sualı cavablandırmağa çalışaq. Mətnin sonunda Elxanın keçirdiyi hissləri hansı atalar sözü ilə ifadə etmək olar? Aşağıdakı atalar sözlərini izah etməklə seçiminizi əsaslandırın. Bugünün işini sabaha qoymazlar, sonrakı peşmançılıq fayda verməz, bilməmək eyib deyil, soruşmamaq eyibdir. Əgər xatırlayırsınızsa, ötən dərsimizdə biz anaya məktub mətnini keçmişdik və bu mətndə sonda Elxanın hissləri ilə tanış olduq. Bu hisslər təəccüb hissi, kədər hissi və peşmançılıq hissi idi. Və buradan çıxış edərək belə nəticəyə gələ bilərik ki, mətnimizin əsas ideyası kimi sonrakı peşmançılıq fayda verməz. Atalar sözlərindən istifadə etmək olar. Növbəti tapşırığımıza baxaq. Aşağıdakı davranışlarda Elxanın xarakterinin hansı cəhətləri açılır? Birinci cümləni oxuyaq. Maddi durumları yaxşı olmadığına görə anasına ekskursiya barədə heç nə demədi. Bu fikirdən Elxanın qayğıkeş olması açıq görünür. Belə ki, o anasını çətin vəziyyətə salmaq istəməmişdi və ekskursiya barəsində anasına heç nə deməmişdi. Növbəti fikrə baxaq. Müəllimə dedi ki, məktubu anasına çatdırıb. Əgər xatırlayırsınızsa, mətndə qeyd olunurdu ki, onun anası xəstə idi, lakin Elxanın bu davranışı onun zəif xarakterini üzə çıxardı, çünki yalancılıq yaxşı xüsusiyyət deyil, o dürüst və səmimi olub müəlliminə həqiqəti deməli idi. Növbəti tapşırığımıza baxaq. Mətindəki hansı hadisə sizə daha çox təsir etdi? Əgər xatırlayırsınızsa, mətnimizdə bir çox hadisələr baş vermişdi. Məsələn, Elxanın tənəffüsdə qaçması, müəlliminə yalan danışması, uşaqların ekskursiya yola düşməsi, Elxanın kədərlənməsi və s. Bax, bütün bu hadisələr mətində epizod adlanır. Epizod mətndə müəyyən bir hadisə ilə bağlı bitkin hissədir. Məhz bugünkü dərsimizdə biz bu haqda danışacağıq. Məsələn, anaya məktub mətnində aşağıdakı epizodlar var idi. Müəllimin anaya məktub göndərməsi, avtobusun yola düşməsi, Elxanın məktubu oxuması və s. Gəlin növbəti tapşırığımıza baxaq. Əlbəttə bu yaradıcı işdir və bu tapşırıqda bizdən mətni Elxanın dilindən nəql edilməsi xahiş olunur. Bu zaman Elxanın hiss və həyəcanını da daha qabarıq ifadə etməyə çalışmaq lazımdır. Nümunə olaraq bunu biz belə edə bilərik. Tənəffüsdə məktəbin həyətində xeyli qaşdı tutdu oynadım. Zəng vurulanda pörtmüş halda sinifə girdim. Müəllim məni görəcək, dedi. Elxan, tənəffüsdə bu qədər qaçma. Təriyib xəstələnərsən. Dərsin sonunda müəllim mənə bir zərf uzadıb, dedi. Bunu anana ver, qoy oxuyub cavab versin. Göründüyü kimi biz bu mətni Elxanın dilindən nəql etdik. Bununla da dərsimiz sona çatdı. Növbəti dərsimizdə görüşərik.